Bəli, Şahnaz xanım turistlərə yol göstərə bilir. Amma hər dəfə bizə də burada yol göstərir. Görək bu günləri Şahnaz xanım bizi hara yönləndirəcək. Şahnaz xanım necəsiniz? Salam, yaxşıyam, çox sağ olun. Siz necəsiniz? Yaxşı, bu turistlərdən başımız açılır. Elə bugün də turdan çıxıb gəlmişəm açığı. Deyirəm, bugün biz bəndələrinizə nədən danışacaqsınız? Elə turizmlə danışacağım, işimlə danışacağım. Oba, onda turistlərə uğurlar. Sizi səhnəyə yollayıram. Şahnaz ayrı da. İlk öncə dəyərli müsiflər həyətini, ondan sonra ekran qarşısında eləşib bizi izləyən tamaşaçıları və nəhayət buradakı tamaşaçıları salamlayıram. Adım Şahnaz. 29 yaşım var. 29 ildə subayam, bilməyənlər üçün deyim. Və bu 29 ilin son 6 ilin ölkəyə gələn xarici turistlərlə bələdçi kimi işləyirəm. Və həyatım bələdçi olmadan öncəki və sonrakı olmağını iki hissəyə ayrılır. Deməli, mən bələdçi olmadan öncə özümü çox sevirdim. Bələdçi olandan isə indi, olandan sonra isə dolları sevirəm. Bələdçi olmadan əvvəl ən sevdiyim rəng bənövşəyi rəngidir. İndi isə yaşıldır, dollar yaşılı. Yəni, geyimimdən də gördüyünüz üzərə bugün uğur gətirəcəyini düşünürəm. Ölkədəki restoranlarda, otellərdə, muzeylərdə əksəriyyətində məni tanıyırlar. Yəni taksidə sizin pul verib girdiyiniz yerə də mən salam verib girirəm. Dünyanın ən çətin iki dili ərəb dili və çin dilidir. İkisini də bilirəm. Ayda, anam demişdi, ərəb dilini demə, ərəblərlə işlədiyi eşidərlər göz dəyər. Ərəblər demişkən, ərəblərlə işləməyimə mamam heç vaxt razılaşmayıb da. Həmişə deyirdi ki, Şahnaz, istəmirəm mənə desinlər ki, sənin qızıvı, Targovu da ərəblərlə görüblər. Deyim, mama, narahat olmayı, məni ancaq ərəblərin Targovu da qabağında gedən görə bilərlər, yanında yox. Dil bilməyin özünün üstün və mənfi cəhətləri var. Üstün cəhətləri ondan ibarətdir ki, sən bir çox millətin psixologiyasına şahid olmuş olursan, yəni məlumatın olur o barədə. Mənfi cəhət odur ki, bir dənə hərf səhv elədin, yəni 50 ayaqlı getdim, vəsio. Biz ərəblərlə səfirlərin birində tərcüməçi kimi işləyirdim. Deməli idim ki, əl-ən tarixikum, yəni indi hal-hazırda sizin tarixinizin inkişafı, təkamülü və s. və ilaxır. Dedim, yəl-ən tarixikum, yəni Adəmdən bu yana sizin tarixinizin. Ondan da dövlət içində işlədiyim son işim oldu, işdən çıxmalı oldum. Məsələn, mən indi hal-hazırda da Targoviya çıxmış olsanız, hamınız görəcəksiniz ki, Azərbaycandan çox ərəblər var, xarici milləti nümayəndələr var. Əksəriyyətin də özdə bir dəfə, ölü yeri bir dəfə bələdçisi olmuşam yəni, ölü yeri. Mən Targoviya çıxanda hamısına baxıram, yəni... Bir də görürsünüz, məsələn, ərəb görürəm, baxıram, baxışıram, ərəb baxır, mən baxıram, ərəb baxır, mən baxıram. Canlat elə bil ki, mən bunu tutmağa gəlmişəm. Əslində baxıram ki, ayə, bu mənə tanış gəlir, mən bunu bələdçisi olmuşam. Müxtəlif millətlərlə işləyəndən sonra müxtəlif millətlərin psixologiyasına, yəni necə deyim, artıq onlarla bağlı məlumat sahibi olursan, məsələn, Asiyalılarla bağlı danışmaq istəyirəm, Çinlilər məsələn. Çinlilər çox emosiya ilə danışan millətdirlər. Deyir ki, Mingtian niyoshimi dasan? Niyao chishimi? Zhongwu haishi xiaowu? Elə bildiniz, dalaşırlar. Deyir ki, sabah zaftırka nə yeməksən? Bir dənə də bir şey deyim Çinlilərlə bağlı. Bir dəfə Tərlan bəy dedi, mən subayam dediyim kimi. Çinlilərlə işləyəndə bir dəfə çox yaraşıqlı bir dənə qaqaş. Özdə bilsiniz də onların yaraşıqlıları da necə olur. O Kore-Çin diziləri izləyən qızlar bilər. Qaqaşın biri gəldi mə yaxınlaşı, dedi ki, sən niyə Çincə öyrənmişsən? İndi cool görsən mən üçün. Dedim ki,
Çin təbabətinə marağım var. Dedi, gəl sənə əcdaha öpüşünü öyrədim. Demək, başın xarabdır, qız uşağıyam. Nə əcdaha, nə öpüş? Cici danışma. Dedi ki, ay qız, sən fikirləşdin, dörə bu. Sən demə, əcdaha öpüşü Çin dilində boyundan vurulan öldürücü iğne zərbəsinə deyilir. Nə tərsindim, ürəyimdə dumayla, çay iş ilə mən fikirləşdiyim olaydı. Çinlilərlə ərəblərin kitabını bağladıq, keçirik mənim ən favori millətim. Canım, ciyərim Hindistanlılar və Pakistanlılar. Başlamadan onu da qeyd edeyim ki, Hind və Urdu dillərini də bilirəm. Yani bu özümlə bağlı məlumatları verməyə də məqsədim qəti şəkildə özümə layiqli birini axtarmıram. Elə fikirləşməyin. Burada hamımız Hind filmlərini izləyiz deyə böyümüşük də. Bu və digər şəkildə hamımız Hind kinolarına baxmışıq. Məsələn, mən indi bir dənə desəm, Jimmy, Jimmy zalda ən az bir dəfə deyəcək, aca, aca. Çinlilərlə işləyəndə Çin dilində danışanları görmüşsünüzsə, Çinlilər danışarkən belə-belə danışırlar, üzr istəyərkən belə danışırlar. Mən Çinlilərlə danışanda belə danışıram. Çox vaxt, özümdən qeyri ixtiyar baş verir. Hindistanlılarla danışanda başım belə-belə gedir. İki tur dalvadal işləyəndən sonra o maşının qabağında İsmail bilər. Maşının qabağında it olur, başım fırlanır belə-belə. Konkret başım fırlanır da yəni, konkret başım fırlanır. Bir də Hindistanlılarla bizim aramızda oxşar xüsusiyyət çoxdur. İki millət olaraq, mədəniyyət olaraq, kültür olaraq. Məsələn, o sevdiyimiz şeylər belə çoxdur. Məsələn, inək. Hindistanlılar inəyi məbəddə sevirlər, biz masamızda sevirik. Məsələn, Hindistanlılarda da toydan sonra oğlan qız evin tərəfinə keçir, bizdə də. Məsələn... Hindistanlılarla sözlərimiz belə oxşuyur uşaqlar. İndi aramızda turist bələdçilər var, onlar bilirlər artıq bu işdə işləyiblər neçə ildir. Bir dəfə turdayam, bax olan hadisəni danışıram. Turdayam, telefondan danışıram, gərgin iş rejimində avtomatik olaraq. Turistin biri də Hindistanlı turistin biri yaxınlaşır ki, Şeynaz, take a photo. Telefondan danışıram, görür ha, telefondan danışıram. Dirəşib mənə, dedim, ay, nə isə, yetim. Bir də gördüm, o üzün turşutdu, getdi. 5 dəqiqə sonra gəldi ki, Şeynaz, I am not yetim, I have father and mother. Sən demə. Sən demə, bu yetim elə o yetim imiş. Ondan sonra, qaqaş, bax, inanın Allaha, günü bugün, hər üç gündən bir mənə anatasının şəklini atır, selfie. Atır üstünə də yazır ki, Şeyhnaz, I still have father and mother, I am not yetim. Mətbəx demişkən, Hind mətbəxin aramızda dadına baxan olub, qaqaşın bir əlin qaldırdı. Zəifin nə hiss olunur ki, o nə tərtəsibsə. Siz dadına baxmışsınız, Nərgiz xanım. Can, başa şəhsiz mənim. Deməli, Hind mətbəxi, Hind mətbəxində belə bir şey var. Bizdə Azərbaycanlılar olaraq evimizə gələn qonağa ilk olaraq çay təklif edirik, düzdürmü? Amma Hindistanlılar birinci su verirlər, özü də soyuq su. Çünki bilirlər ki, yemək yerinə sonra ehtiyacın olacaq. Nə tər acılı da onların yeməyi. Təsəvvür edin ki, onların yeməyi bəzən olur, məsələn, evdə qonaqlıq olur, bir nişan filan olur, bir dənə qonağı gəlir. Elə sakit gəlir, elə sinsi gəlir. Qonaqdan bir girəndə xəbərin olur, bir də çıxanda. Hind mətbəxi deyilədi, onların yeməyi yiyəndə bir girişin bilirsən, bir çıxışın. Yəni, o qədər ədviyyatlıdır, o qədər acıdır ki onların yeməkləri. Amma musiqili millətdirlər, həqiqətən də musiqili millətdirlər. Məsələn, yeməklərin bişirəndə, yeməklərin onların yiyəndə deyirsən, Meşair, to, neyi? Amma yeməyi həzm eləyəndə deyirsən ki, Hacı, Meneşəra. Bravo! Musiqili millətlər, dediyim kimi, ondan əlavə, Hindistanlılardan olur. Məsələn, Çin filmlərinə aramızda baxan olub heç, Çin kinolarına. Çinlilərdə adətən kinoda bir dənə əjdaha olur və əjdahanın da ağzından yaloy çıxır. Amma Hind filmlərində heç vaxt siz o səhnəni görə bilməzsiniz. Bilsiniz niyə? Çünki Hind filmlərində yaloy ağızdan çıxmır. Çıxan yerdə nə efirdə göstərə bilirlər onlar, nə də mən burada efirdə deyə bilirəm. Bravo!
Son olarak bir xasiyyətləri var. Həmişə deyirlər ki, everything is good, everything is good. Yəni bu frazanı, bu sloganı da mən də örnək alaraq buradan öz yarışma yoldaşlarıma hamısına uğurlar arzulayıram. Ümid edirəm ki, hər şey yaxşı olaraq və son olaraq bir şey unutmamış, TikTok'da videomun altında komment yazan qaqaşki qızlar mizah eləyə bilmir. Salam aleykum. Bravo! Bəli. Bravo! Fərqli də Şahnar. Çox şirin qızlar. Çox şirindir, çox təşəkkür. Ləhcə də yerindədir. Danışıq tərzi sonra səhnədə özünü aparmağı çox möhtəşəmdir, çox maraq. Mən elə gəlir ki, sən ərə getməkdən çox artıq stand-up'ın əsas liqasında gecikib. Məqsəd o idi. Əslində, stand-up'a çıxmaq da məqsəd o idi, ərə getmək idi. Çempion olmaq deyil. Yaxşı, çox. Mən bir də alqışdıram sən. Sən halal olsun sən. Maraqlısan. Nəlgis xanım, siz fikirləriniz? İnsanlar demişkən, everything is good. No comment. Özdə, neçə dil bilirsən? 6. Maşallah. O itin dilini də bilir, 7. Mən bir dənə də söz deyim, sən ərə get, orada temalar daha çoxdur. Sən ərə get, orada temalar daha çoxdur. Onda sən o 6 dilinə əvəzinə əlavə ərinin də dilini biləcəksin. Mən həmişə uşaqlara deyirəm ki, məndən sonra gələn nəsrə deyirəm ki, uşaqlar, əl çörəyi boşdur, ər çörəyi önəmlidir, heç bir dili öyrənməyin, qaynana dilini öyrənin. Ay, sağ ol. Əhəmli olan odur. Bravo. Malacaq. Bravo. Xoşbəxt olacaq, bunu alan. Perfekt. Buyur, Rüsal. Perfekt prostadır, nə deyim? Çox mükəmməl. Çox, yəni prof da, profesional. Amma bir şey deyim, gələcək üçün, Ramil bəy deyir, ləhçə-ləhçə. Krasovka geyim mə? Yox, ləhçə-ləhçə. Mən gələcəyini düşündürəm. Tələfüs, onun üzərində işləyin, çünki bu sizə hökmən lazım olacaq. Belə... Çox mükəmməl, çox mükəmməl yəni. Təşəkkür edirəm. Mən Şahnazın çıxışında bir şeyi anladım. İlk çıxışda Yusifə dedim ki, çox qısa oldu. İsmaila dedim ki, ikinci çıxışda uzun oldu. Belə anladım ki, maraqlı olan da fərqi yox. Bəli, bəli, aktrisalıq, oyun yerində, danışıq yerində, yaxşı rastqaç, hekayə danışmağı bacarır. Həqiqətən də çox gözəl vaxtımızı keçirdik. Bravo! Təşəkkür edin sənə.